بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وأصحابه أجمعين وبعد. السلام عليكم ورحمة الله وبركاته. Bəli, biz qardaşlar Tövhid kitabının 3-cü fəslindəyik, elə deyil. Bəli, fəslin adı Bəb, mən haqqaqat Tövhid daxil edəcəm. Yəni, müəllif rahmetullah burada Tövhidin bir fəzilətlərindən birini qeyd edir ki, Tövhid səbəbdir cənnətə daxil olmaq üçün. Və doğrudan da yəni, cənnətə daxil olmaq üçün ancaq bu Tövhidlə getmək olar. Tövhid nəyə lazımdır? İnsan cənnətə girmək üçün elə bir ki, qapıdır. Başqa Allah Taala tövhidi qəbul eləmir. Ona görə rahimehullah həm bundan qabaqcı olan fəsildə, həm də indiki də tövhidə çox ayrı yer müqəddiməyə, fəzilətinə. Lakin tövhidin bölmələri çoxdur. İndi şeyx rahimehullah qabaqda da özün görürsən ki, 50-dən çox fəsil var kitabda. Bu hamısı tövhidə aiddir. Və müəllif rahimehullah aleyhissalam və müəllif rahimehullah necə biz bildik, deməli bu fəsildə aleyhissalam bu fəsildə deməli neçə dənə ayə qeyd edilib? Müəllif bu fəsildə neçə dənə ayə qeyd edilib? Həm yazışlar. İki dənə ayə qeyd edilib. Birinci İbrahim Əleyhisselam söhbətidir. Allah Taala bildirir ki, İbrahim ümmət idi. Allahın müti insanı idi. Hənif idi. Yəni tohid əhlindən. Hənifi məsələndə yox. Və müşriklərdən deyildi. Və bu da xüsusiyyətdir. Yəni qeyd edir Allah Taala. Və sonra ikinci ayda Müminun surəsidir. Yəni birinci ayə deməli Nəhl surəsidir 120. İkinci ayə müəllif rahimehullah Müminun surəsini gətirir 59-cu ayə. Və sonra Hüseyn ibn Abdurrahman rivayətini gətirir. O da Hüseyn ibn radiyallahu anh, yəni daha doğrusu Hüseyn ibn Abdurrahman tabiindir rahimehullah. Səid ibn Cübeyrin arasında olan söhbəti rivayəti gətirir. Və o rivayətin içində deməli o 70 minə aid olan hədis qeyd olunur. 70 minə aid. Ki, onlar haqq hesabsız cənnətə girəcəklər. Təbii ki, o hədis xülasə o hədisi mənası nədir? Nə vaxt misal çəkmək olar? O hədisin mənası sırf Allaha təvəkküldən danışır. Çünki 70 min adam Peyğəmbər sallallahu əleyhi və səlləm soruşanda ki, onlar kimlərdir? Dedi ki, onlardır ki, onlar özlərinə ruhiyyə tələb eləməzlər, ruhiyyə oxumağı. Dedi ki, burada qəsd özü oxusa aid deyil. Bəyənilməyən nədir? O 70 minə əgər istəyirsənsə daxil olmaq. Əsas 3 dənə sifətdir hədisdə. O da kimdənsə demək ki, gəl mənə oxu ruhiyyəni. Bu bir. İkinci, odla müalicə eləməzlər. O çıldaqdır, zaddır. Düzdür, o icazı verilib ancaq sonda, ancaq bəyənilmir yenə. Üçüncü də heç nədən qara pişikdən zaddan qoxmazlar. Yəni, qara pişik misal çəkir. Yəni, belə şeylərdən də quş uçdu buradan, ulduz falı, zadd, belə şeylər inanmazlar. Əlamətlərə inanmazlar, nəyəsə, nəyəsə təsirə. Hə, ona inanmazlar. Həyəsə, biraz yaxın olsun. Yəni bu və sonra bula qeyd edəndən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, onlar sırf Allaha təvəkkül edirlər. Sırf Allaha təvəkkül edirlər. Yəni Allaha təvəkkül edən insan bu vəsfidir. Yəni bir hədisdən dairən olur ki, 70 min onlar sırf Allaha təvəkkül edənlərdir. Sırf Allaha təvəkkül edənlər. Və həmçinin dedi ki, düzdür, bu hədis barədə biraz şərhində biraz sözlər var. Məsələn, bəziləri hətta tibbi də daxil edir bura. Tibbi, çünki sən xəstələndə gecən kimə? Deyirsən ki, mənə dərman yaz.
Yani bəzi alimlər deyir ki, hətta bu tibbə də aiddir, lakin səbəb budur ki, o inşallah müalicə eləmək olar. Peyğəmbər sallallahu müalicə eləyib deyib ki, müalicə eləyin özünüzü. Aydındır. Və heç olmaz hətta 70 bindən olmasın. Yəni 70 min mənası o deməkdir ki, sən 70 bindən dözsənsə, sən nə üçün? Sadəcə bu fəzilətdir bu say. Çünki hədislərdə gəlib ki, 70 min dərəsi də 70 min dənə nəfərə apara biləcək özünə. Gör neçə milyarddır. Elhamdülillah, bu da fəzilətdir. Aydındır. Hədisi gəlir ki, İrmacıda 70 mində 70 mini aparadı və sonra Allah subhanət hala 3 həsəyət, 3 oluc da atacaq cənnətə. Əlavə. Bəlkə nə bir fəzilətdir. O demək deyil, birdən belə elədim, qutardı. Aydındır. Və həmçinin burada qəsd onlar ruhiyyə istəməzlər, tələb etməzlər. Yəni, özünə aid deyil. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm özü ruhiyyə eləyib özünə. Və möminlərin hamısı deməli Peyğəmbər sallallahu əleyhi və səlləm eləyə bilmirdi. Aşağı adıyla möminlərin hamısı o eləyirdi ruhiyyəni. Aydındır qardaşlar. Və sonda da biz deməli müəllif həmişə kimi rəhməhullah fəsli qeyd eləyəndə fəsildə olan faydaları qeyd eləyir. Fəsildə olan faydaları qeyd eləyir. Bu da inşallah birinci həm təkrarla kömək eləyir yaddaşı qalmağa, həmçinin də daha aydınlaşır məsələlər. Təkrarda, faydalar qeyd olunanda və müəllif deməli qeyd olunur ki, o məsələlərdən hansı ki fəsildə keçdiyimiz ən birinci tohidin mərtəbələrini öyrənmək. Yəni, rahimahullah bu fəsildə ümumən deməli tohidin mərtəbəsini öyrənmək. Və bu da nədən gəlir irəli? Daha doğrusu insanların tohiddə bir mərtəbədə deyil hamısı. Hamısı cürbəcür mərtəbələrdədir, daha doğrusu. Yəni, müəllif rahmetullah bunu qeyd etmək istəyir. İnsanlar tohiddə mərtəbələrdədir. Yəni, hamısı bir mərtəbədə deyil. Yəni, eləsi var, təvəkkülü güclüdür. Necə ki, məsələn, hədistə qeyd olunanlar. Eləsi var, təvəkkülü zəifdir. Hədini qardaşlar. Və sonra müəllif rahmetullah həmçinin faydalardan qeyd edilir ki, İbrahim əleyhissalama Allah salam tərifi, sənası. İbrahim əleyhissalam nəyə görə Allah salam tərif edir? Çünki hənif idi. Şirkdən uzaq indi. Ona görə Allah salam tərifledi onu. Allah salam tərifləyir o qulların ki, tohidi əsas tutub şirkdən uzaqdırlar. Və həmçinin deməli, müəllif rahimullah faydalardan həmçinin qeyd edilir ki, tohid elmi insanı ancaq tohid, daha doğrusu tohid elmi ancaq insanı şirkdən uzaqlaşdıra bilər. Salamat eləyə bilər. Yəni ona görə əgər sən şirkdən uzaq olmaq istəyirsənsə, tohid elmin öyrənməlisən, bilməyə şirkdən uzaq ola bilməyəcəksən. Həmçinin rahimehullah, yəni qeyd eləyir burada, həmçinin faydalardan həmçinin ruhiyyə tələb eləmək, onunla müalicə eləmək, tərk eləmək, daha doğrusu, tohiddəndir. O da tohiddəndir. Nə üçün? Çünki sən kimdənsə tələb eləyirsənsə, ruhu yoxsunsa, bu biraz zəlilliyə aparır. Yəni, Allahdan uzaqlığa aparır. Aydındır, yəni o hiss olunur. Ona görə eləmirsən, deyirsən, yara Allah mənə şəfa verəcək. Yəni, ancaq ona müraciət edirsən, bu da tohidin həqiqiliyidir. Yəni, sırf Allah'a bağlantı. Və həmçinin Şeyx Rahmullah burada qeyd edilən üçün faydalardan deməli, Allaha ən bağlanmağın ən gözəl yolu Allaha təvəkkülləməkdir. Təvəkkülün məqamı görsəniz. Təvəkkülün. Və hər bir şeydə görə biz Allaha təvəkkülləyik. Və bu məsələdə insanlar çoxsa azıblar. Allah təvəkküldə. Zəifləyiblər, yaddan çıxıb. Yəni, bəzilər təvəkküllüyürlər, nəyə şəkilər. Görürsən, bəzilər adamlar, maşınlarla
şəkər yazırlar, ona təvəkkül edirlər. Dillər nəsə o deməli qoruyacaq hadisədən onu. Və ya bəzilər tikan qoyurlar, bəzilər göz muncuqlar qoyurlar. Bunlar hamısı şirkdir. Bunlar hamısı şirkdir. Bunlardan gəlir çəkinmək lazımdır. Kiçik olsa da böyük ola bilər. Əgər insan ehtiqadla onu taxsa. Ki, doğrudan o şəkildəki xəstə rahib onu qoruyacaq. Əgər o cür ehtiqad eləsə, taxsa, hə, o şirkin, böyük şirkdir o. Lakin çıxacaq dindən, çünki cahildir. Aydındır. Sonra həmçinin yəni fəsildə olan həmçinin fəsildə olan yəni faydalardan sahabələrin burada fəziləti görsənir. Necə onlar cənnətə girməyə həris idilər. Axtarırlar hər bir əməli. Çünki soruşdular. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm deyəndə 70 mini qeyd edəndə tam başladılar ki, hansı əməl sahibləri də olan. Bəziləri dedilər ki, kim əvvəl gəlib İslam'a, bəziləri dedilər ki, kim sonradan və ya hansı əməl sahibləri başladılar axtarmağa. Əsabə həris idilər əməllərə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bildirdi hansı əməl sahibləridir. Həmçinin yəni faydalardan həmçinin əleyhissalam həmçinin görsənir bunların bu istəklərində necə həris idilər xeyrə. Xeyrə çatmağa. Həris idilər axtarırdılar. Yəni, bu da gözəl xüsusiyyətdir. Yəni, müsəlman çalışmalıdır xeyrə çatmağa axtarmaq. Çalışmaq. Çünki bəzən görürsən, bəzi qardaşlar bir dənə namazla kifayətlənir. Ya İslamın beş şərtinə. Bu avamlarda da var. Məsələn, gedir pirə, deyir ki, qutardı və 7 dəfə gedir, deyir, mən həciyəm. Bəzi pirlər o məqamdadır, alınlar arasında. Bu da batildir. Krişnaitliqdir bu. Krişnaitlərin dinində zat belə şeylər var. Yəni, İslam belə deyil. Həciyəyə heç nə vermir. Var bəzi məsələlərdə ki, deyir ki, Hüseyin Radiyallahu'nun Ömər sağlısan, belə baxanda şərhində nəvəsi, amma nəvə də deyildir, yəni 56 yaşlı kişi idi, yəni. İnşallah şahid olanda. Sadəcə belə şərh deyəndə nəvəsi düşür, bəli, Rasulullah sallallahu aleyhi ve sellemin. Bəzilər deyir ki, İmam Hüseyin radiyallahu anh'ın qəbrin ziyarət eləmək 19 dəfə həcdən əfzəldir, həcd eləməkdən. Peyğəmbər sallallahu aleyhi ve sellemlə. Hədisi onsuz bunu demə. Bəzilər çox deyir, 19-dan çox. Ha, bu İslam deyil. İslam deyil. Belə də o qalışlar. Belə də yox da. Yəni, avamlar deyib 7 dəfə gedəndə həcci olan. 19 dəfə deməyiblər. Və həmçin, qardaşlar, fəsildə olan fəzilətlərdən ümmətin fəziləti. Yəni, bu hədisdə ümmətin fəziləti görsən ki, ümmətə xüsusiyyətdir. Ki, 70 min ümmətdən haqq hesabsız, əzabsız cənnəti girəcək. Əlhamdülillah. Bu da fəzilətdir. Çünki cənnətin çoxsu bizim ümmət olacaq. Aleyhissalam. Necə qeyd elədik ki, sən dərslərdə ki, cənnət əgər 120 dənə səhvdirsə, yəni səhv Allah bilir nə boydadır, 80-i bizim ümmətindir. Əlhamdülillah, fəzilətdir. Yəni 40-ı bizdən qabaqçıların olandır. Yəni xristiyanlar, yahudlar, ümumiyyətlə, daha doğrusu xristiyanlar, yahudlar, o, kim İsa'ya və Musa'ya və Süleymana, Davuda, Zəkəriyyə, yəni bizdən qabaq olan, bizim Peyğəmbərimiz sallallahu aleyhi ve sellem olan Peyğəmbərlərə tabi olanlar. Onlar deyən kimi. Onlar ki, elə Peyğəmbər var ki, tabi olmayın. Heç kəs. Həli bu hədisdə də. Çünki gələcək Peyğəmbər yandı 2-3 nəfər. Elə Peyğəmbər olsa yandı 2-3 olmayacaq. Qiyamət günü. Subhanallah. Yəni,
Peygamber dəvət eləyir, nəbi və ya rasul, heç kəs qəbul eləmir. Ona görə bu həmçinin işarədir dəvətçiləri ki, dəvətçilər gerək dəvətdəndə diyanmasınlar. Bəzən görürsən, dəvət eləyir, bir həftə deyirəm, bu qutardı, bu mənə dəvətlə atdı, bunu getdi. Olmaz, dəvət tamamlı olmalıdır. Yəni, peyğəmbərlər bütün həyatı boyu dəvətlə məşğul oldular. Yəni, deyiblər, qəbul eləyiblər, eləmiyiblər, onlar eləyib deyiblər, qutardı. Yəni, olan vəzifəsidir, demək, o vəzifə idi ki, bizə dəvət eləməyə, bizim ümmət xüsusiyyətlərindən həmçinin dəvət eləməkdir. Ona görə, yadaşlar, dəvət ciddi məsələdir. Bu məsələlərdə zəifləmə. Düz indi kalbasan azadan başımızı qatıblar, cəmatı bölürlər. Amma bu cəmatı bölmək üçün hilə də atıldı ortaya. Cəmatı məsciddən də çəkindirmək üçün, cümələrdən, zaddan. Hilədir. Mən bağda bu kalbası söhbətində qarşılaşır. Kim gibi öz işidir. Amma da bu qaldırmaq, cəmatı bölmək buna. Tohid rububiyyə ruhu yasmaq üçün qalb bu tərəfdə qalbası müzakirə olunur. Və həmçinin yadaşlar fəzilətlərdən, həmçinin daha doğrusu faydalardan, fəzilətdə olan faydalardan Musa Aleyhisselamın fəziləti görsəndir. Hədisdə qeyd elədi yaxı. Yadırda da hədisdə neyini, necə keçir? Peygamber salsan bir cəmaat gördü, bir dəstə cəmaat. Dedi, bu mənim ümmətimdir. Hə? Hə, ümmətimdir. Və ki, Rasul sallallahu aleyhi ve sellem dedilər, yox, sənin ümmətin deyil, o Musa Aleyhisselamın ümmətidir. Musa Aleyhisselamın fəzilətidir. Və görsən ki, ona iman gətirənlər olub həqiqətən. Aydındır, yadışlar. Həmsinin faydalardan, həmsinin ki, Peyğəmbər sallallahu aleyhi ve sellem göstərirlər ümmətləri. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem o hədisi danışanda qiyamətdəki olan qiyamətdən sonra olan hadisəni danışır. Necə olacaq? Və həmçinin hədisdən görsənir ki, faydalardan həmçinin hər ümmət öz peyğəmbərlə gələcək. Ona göndərilən peyğəmbərlə. Heç kəs qarışmayacaq. Aydındır. Necə ki, məsələn, kimlər ki, pillərə gedirdi, o pillər də gələcək. Lakin gələcək, bunları deyəcək ki, ay anamlar, mən sizə demişdim gəlib mənə ibadət edin. Gedin oyna. Aydın, pillər buna görə gələcək. Ola bilər, cənnəmdə də əzab veriləndə, cənnəmdə oraları göstərsin deyək, kim nə ibadət edin. Çünki ayla günəş cənnəmdə olacaq. Çünki əzab verilməyəcək biz onlara. Sadəcə kimlər ki, ona ibadət edin, onlara qalanda olacaq ki, baxın, siz nə ibadət edirdiniz? Allah qoyub. Aynın qədəşdə, mənim üçün faydalardan görsənir ki, hədisdən peyğəmbərlərə heç də çox adam dəvətini qəbul eləməyib. Çünki qiyamət günü vəsf olunur. Hələ bizim peyğəmbər salsa ən çox tabi olunan peyğəmbər Musadır. Bizim ümmətdən sonra. Yəni, görsənir ki, nə qədər peyğəmbər olub. Nəbilər, rəsullar, 124 min. Çoxsu insanlar qəbul eləməyiblər onlar, tabi olmayıblar. Bənim üçün faydalardan yadaşlar, həmçinin faydalardan görsənir ki, insan çoxluqla fəxr eləməz. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem ümmətin görəndə çoxdur, fəxr eləmədi. Yəni, o birisiləri şey eləmədi, o birisi peyğəmbərləri, o mən qabaqçıları. Çünki elə peyğəmbər vardı, heç adam yox idi yanında. Gəlib peyğəmbər olub, heç xüsusilası bir var. Aydın da yadaşlar, bəlim üçün bizim üçün təsəllidir. Əlhamda elə qardaş yoxdur ki, heç olmasa 10-15 nəfərə dəvət eləmirsən. Əlhamda bu artıq gözəldir. Amma davam eləmək lazımdır. Aydındır. Bəlim üçün yadaşlar, ümumiyyətlə çoxluqla heç vaxt fəxr eləmə. Ümumiyyətlə, təvazökarlıq hər bir şeydə gözəldir. Bəlim üçün yadaşlar, faydalardan deməli, rüqiyə eləməyin icazə verilməsi özüvə.
Rukiye eləməyə icazə verilməsi. Aydınlı rukiye eləməyin icazə verilməsi. Necə icazə verilə bilər? Axı, biz hədistə belə geçdi. Hədistə qəsd tələb eləməkdir. Amma özün özü icazə eləyə bilərsən və ya özün yaxınlaşıb xəstəyə oxuya bilərsən, o səndən istəməyə, istəməyə eləmək olar bunu rukiye. Lakin, yenə dedik, tələbdir kim eləsə, yəni kafir və ya müşrik olmur və bidətçi. İndi montu bu. Yəni həl olmur. Aydındır, sadəcə getmiş günahid olmayacaq. Aydındır və həmçinin keçən dərsdə də yəni biz rukiyan növlərindən keçdik. Elə deyək, qardaşlar. Və məlum oldu ki, rukiya hətta Peyğəmbər cahili dönümdə müşriklər rukiya eləyirdilər özlərindən. Rukiya eləyirdilər. Sadəcə Peyğəmbər sallallahu əleyhi və səlləm gəldi, yəni ki, ya Rasulullah, biz cahillikdə rukiya eləyirdik. İndi eləyəyə Peyğəmbər sallallahu əleyhi və səlləm icazə verdi rukiya. İcazə verdi rukiya, dedi ki, rukiya eləmək olar ta o vaxta qədər ki, onda şirk yoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləm icazə verib rukiya eləməyə, özü eləyib, özünü eləyib. Aydındır. Rukiya eləmək olar. Sadəcə rukiya şərtləri var. Deməli, şərtləri nədir? Əsas şərtləri nədir rukiyanın? Deməli, ən birinci Allahın adı ilə olmalıdır rukiya. Quranla, Allahın kəlamıyla, Quran, Allahın isim və sifətlərlə bunun olmalıdır rukiya. Bu birinci şərtdir. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm o işlətdiyi zikirlərlə və ya dua da eləmək olar. Duada, bunlar icazə verilir. İkinci şərt gəlir ərəbcə ola rukiya. Ərəbcə daha faydalıdır. Xüsusən də Quran oxuyanda və zikirlər də o zikirlər ki, Peyğəmbər salsın o zikirlər deyib. Olar yaxşı ərəbcə. Çünki ərəbcə tərcümə eləyəndə o mənalar itir. Dərin mənalar itir. Ona görə nə üçün başqa dil ibadətdə qəbul olunmur? Ancaq ərəb dili qəbul olunur. Çünki heç bir dil Qurandakı ərəb dilin, Qurandakı ya, o məhəllə danışığı yox, küçə danışığı yox ərəb dində, ləhcə danışığı yox. Qurandakı fəsih dil, ədəbi dil. Onu tam mənasını tərcümə eləyə bilmir. Ona görə fikir versin, məsələn, ingiliscə 100 dənə təfsir tərcümə var. Rusça bir 50-60, 15 dənə, 20 dənə var. Azərbaycanca 5-6 dənə var. Onun dərinin önünə neçə dənə deyil. Lakin hamısı bir-birlərini fərqlənir. Düz indi o daha savaddan danışırıq tərcümə edirlər. Lakin görürsən, yenə fərqlidir. Yenə fərqlidir. Çünki heç kez ərəb dilində kimi Quranı tərcüməsini çatdıra bilməz. Ona görə ərəbcə daha təsirlidir, qardaşlar. Tərcümə o mənanı aşağı salır. Darlaşdırır. Geniş mənası itirir tərcümə. Hələ dərdək əşyalarda da belədir. Biri var əsli, bir də var filialı. Yəni, filial əsli kimi deyil. Aydındır, yəni kitab kimi al, yəni bir var, bu şeyi öz yerində düzəldərlər. Bir də var Kitayda. Görürsən, fərq var. Və dildə də belədir. Dildə də belədir. Hətta nə ki, ərəb dilində? Görürsən, hərdən Azərbaycan dilində o misallar başqa dildə görürsən, başqa mənadır, alınmır. Aydın da yazışda. Məsələn, bizdə məsələn deyirlər, məsələn, gözü yiyin. Rusça bunu tərcümə etsən, ya toy qlas bakuşu. Ruslar cəhə bu nə danışır? Yəni, qəribədir. Yəni, dil, görsən, tamam başqadır. Ona görə kimlər ki, deyir ki, Azərbaycan dilində buna gətirən söhbətmi, Azərbaycan dilində namaz qılırlar, onların namazı batildir. Onların namazı batildir. Çünki birinci başqa dildə əgər icazı verilsəydi, Peyğəmbər sallallahu əleyhi və səlləm icazı verərdi, icazı verilməyib.
İslam yayılanda da sahabeler əcnəbilər qəbul edirdilər, onlar demirdilər öz dilimizdən qulun. Hamısını öyrədirdilər ərəb dilində, məhz ibadət eləmək namazı. Onu göstərir ki, ərəb dilində. Ərəb dilində heç kəs Quranı heç kəs dəqiq tərcüməsini sənə gətirə bilməz öz dilində heç kəs. Yəni, bu çıxdı məsələdir. Deməli, birinci Allahın Quranı, Allahın ismi və sifətin olmalıdır ruhiyyə, birinci şərt. İkinci şərt, ərəbcə olmalıdır. Üçüncü şərt, təbii ki, dua eləyə bilər öz dilində. Mən Quran oxudum məsələn, ərəbcə, zikir, hansı ki, Peyğəmbər səsə oxuyurdu məsələn, o zikirlər ərəbcə etdim. Məsələn, öz dilində də dua eləyə bilərsən ki, yarab, şaha ver, say, heç olmaz. Duada azadsan. Deməli, üçüncü şərt, gərək kimə ki olunur rüqya, o adam etiqadı bu olmalıdır ki, şəfa Allahdandır. Bu rüqya deyil. Özü rüqyanı şəfa vermir. Bu səbəbdir. Necə dərman atanda da dərmanın özündə görməməlisən şəfanı. Allahda görməlisən. Dərmana vasitə kimi baxmalısan. Aydındır. Çünki şəfa Allah təalanın həbbənin əlində deyil. Həbbə sadəcə vasitədir. Yəni tabletka və ya rüqya. Və sonra həmçinin qardaşlar dedik ki, rüqya da cür və cürdür. Sehirdən, cindən ayrı olur. Bu da müşkül məsələdir. Bu saat moddir, cin girmək. Bəzilərcə bunu şişirdiblər qardaşlar. Yəni, gəlir mənbəyini çevirlər bunu. Özü nə oldu cin? O düşkün deyil. Biz cin girən adam, cin hələ belə deyil, hələ hər adama girsin. Bizim başı oraya deyirsən də cin var. Yox, olmaz, yox, hələ şey deyil. Birinci cin girən adam narahat olar həmişə. O ağırdır onu, müalicə eləmək. İkinci gələk, müalicə eləyən adam da müəyyən məsələlər bilə. İmanlı olar və s. və s. Hələ belə deyil. Cin var, sehir var. Sehir, tilsim. Onlar da cürbəcürdür. Ya görsən yazırlar, cürbəcür həriflərlə tilsim qururlar. Ya görürsən, məsələn, cadı eləyirlər, şəhir eləyirlər, məsələn, insandan götürürlər nəyinsə tükün və ya bir əşya insan geyinirdi və ya taxırdı, onu eləyirlər. Yəni, bunun cürbəcür yolları var. Bunun da malicəsi nədir? Ən böyük malicəsi cadını tapıb məhv eləmək, tərəf eləmək, yandırmaq. İndi yazıdırsa, əgər hansısa ayə yazıb və s. onu yandırır. Amma əgər görürsən, safdır və s. tükdür, cürbəcür şeylərdir, olar, mundarlar. Və ya, əsas odur ki, yandır. Əsas odur ki, tələf elə. Məqsəd odur ki, tələf eləyəsən onu. Aydın qardaşlar, bunu da belədir. Amma göz dəymək, bu da var. Göz dəymək isə kimə ki, kimdən ki, əgər bilsən göz dəyib, o, onun ya əllərin yumağı və ya dastamaz alsa, və ya onunla bir əşya olsa, suya vurub onu əşyasın. Suya vurursan, sonra o suyu tökürsən, kimə göz dəyib ona. Əgər bilsən ki, o adamdan göz dəyib. Yox, əgər, onda belə gedir göz. Amma əgər bilməsən, onda rüqya eləyirsən, yəni əlini qoysan başın üstə, oxuyursan, əsas da qələm surəsinin, Nun surəsinin, axır iki ayəsi və ya ümumən. Və ya ümumən. Və bunun da malicəsi belə olur, qardaşlar. Və biz keçən dəfə malicənin növlərindən danışdıq. Malicə də cürbəcürdür. Məsələn, ya əlvi qoyub başının üstə, ya ağrı olan yerə oxuyur. Fələqdir, nasdır, ixlasdır, ya tərkürsüdür, fatihədir. Hükmə ayələr. Ayə Quran hər bir yanına oxuya bilərsən. Lakin əsasən və bunlar işlənib. Amma başqa illərin surələrdən oxuya bilərsən. Aydındır. Yəni, mən demək istəyirəm ki, sən özün də rüqya eləyə bilərsən. Orada nəsə bir çətin bir şey yoxdur. Və həmçinin növlərindən içmək də olar. Məsələn, suyu oxuyursan, içirsən,
Olar ki, məsələn, belə yazırsan vərəqə, ayəni atırsan su içinə, içirsən, belə də olar. Üç dəfə. Üç dəfə də oxuya bilərsən, bir dəfə də oxuya bilərsən. Fatihəni 7 dəfə deyilər. Olar oxumalı 7 dəfə. Ən çox 7 dəfə lazım olur. Ondan çox gəlməyib. Yəni, lazım olur 200 dəfə zəd oxumaq. Ən çoxsa 7 dəfə. Ya bir dəfə oxuy, bir dəfə elə olar təkrarlamaq bunu. Yəni, müalicə edirsən özü, sonra bir müddətdən sonra yenə edirsən. Və ya məsələn, sidir yarpaqlardır, sidir yarpaqlardır, o Mədinənin ağaclarına, yarpağıdır sidir ağacının. Hə, öz eləmi, lakin eləyiblə onunla. Eləyiblə, öz-özünə eləyib. Öz-özünə eləyib, bəli. Onu da çağda eləmişdilər axı. Onu da sehirləmişdilər, Yahudi. Bəli, sidir ağacı Mədinənin ağacıdır. Mədinə ağacında o sidir ağacının yarpaqları var. Onu götürürsən, quruyur o, ya belə qurudursa, indi sındırırsan, yavaş-yavaş yarpağı belə sınır, tikətik olur, ya da onun oğlan forması da var. Hələ mədənədə satırlar. Onu götürürsən, ya yarpağı, ya onun tozun. 7 dəfə atırsan belə, 7 dəfə, isimlədir suya, vedrədir, qabdır. Sonra oxuyursan suya. Məsələn, fələrini, nastı, artəri köksüdür və s. Sonra ondan içirsən biraz, çünki az atırsan heç, demək olar ki, nə rəngin dəyişir, çox-çox lazımdır atmaq. Yəni, bir damcı, bir damcı heç. O, birinci rəngin də değişmir, dadın da değişmir heç. Və içirsən biraz, içirsən sən üç dəfə çıxıram belə, sonra qalanın isə at üstüdə, çiməndə. Bunun bir neçə dəfə eləmək olar, bu da gözdən və s. seyirdən aparır. Qorxu istifadə eləmək olar, amma qorxu insanlar tez gedmir. Qorxu yavaş-yavaş gedir. Qorxu yavaş-yavaş gedir. Ancaq ruhu eləmək olar qorxan adama da. Ruhu eləmək. Cahilə eləmək olar. Cahilə eləmək olar. Ancaq cahil belə olanda cahilin ən birinci dərmanı, birinci seansı edirsən ki, namaza başla. Hələ özüm istifadə edirsən bu məqamla. Çünki onda fikir verir. Adam var, bəzən fikir vermir. Amma bəzən elə hallara, elə yerləri ki, səndə fikir verməyə başlayır. Məsələn, görürsən ki, azadlıqda fikir vermir. Türməyə ki, səndə fikir verməyə başlayır. Oturanda fikir verir. Görürsən, sağlamlıqda fikir verir, xəstələndə başlayır fikir verməyə. Özün qorumur. Görürsən belə şeylər. Babudur, qardaşlar, deməli, var sehir, var göz, sehir deyəndə cadı da daxildir, göz var, həm timsimlər ki, gözü daxildir, sonra həmçinin var cin, lakin bu nadir hallarda olur, daha hamısında yox, nə oldu cin, demək düzgün deyil, sonra həmçinin qorxu var, və həmçinin insan nəsə təhsil edə bilər, salıq zəhətdən. Yəni, o saat, bəzən qardaşlar deyir, ana, mənə halım pisdə, mənə deyirsən, cadı olur. Mənə deyirsən, göz deyil. Deyir ki, belə demə. Aydındır. Hərdən görürsən ki, sonra oxuyursan ona, əlaç tapır, lap pis deyir, lap pis təşir abi. Allarda necədir? Elə ki, xəstəni aparlar pillərə. Aparlar pilləri, gəzdirirlər, bütün pilləri görürsün ki, yenə yaxşı olur, lap pis təşir abi. Deyir ki, mən lap pis gündəyəm. Aydındır. Yəni, o saat demək ki, səndə cin var, səndə sehirdir, gözdür, demək çətindir. Aleyküm salam. Yəni, həl halda. Həmçində bunu, qardaşlar, həmçində bu məsələləri bilən lazımdır, bilmək lazımdır. Yəni, bu məsələ belə deyil ki, nə oldu? Bilən adam eləməlidir. Aydındır, qardaşlar. Baba qısa, yəni, biz Rukiyəyə toxunduq, Rukiyə məsələlərinə, sonra aleyhissalam, sonra deməli Rukiyə məsələsindən sonra, keçəndən sonra müəllif o faydalar davam edir. Həmçinin xəsildən faydalardan biri də budur ki, ixlasın yeri. İnsan
özünü tərifləməkdən çəkinməsi, təvazökarlıq. Çünki o sahabi qeyd eləyəndə ki, nəsə axşam görmüşəm, nə görür? Ulduzları görür. Ulduzların gedməsi. Lakin deyir, namazda deyildim. Yəni, özün şeylədi ki, birdən elə başa şeyləmən ibadət deyildim. Ona görə dedim, yox, sadəcə deyir ki, ahirirdim. Yəni, təvazükarlıq. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellemdən biridir. O qarşıya deyəndə ki, sən o cənnət əhlindənsən. Çünki 70 min hədisin eşitəndən sonra Peyğəmbər sallallahu aleyhi ve sellem ki, bunlar belədir, bu sifətli olanlardır. Sırf Allah'a təvəkkül edənlər. Sahabələrdən biri qalxdı o qarşıya radiyallahu anhu. Dedi ki, ya Rasulullah, mən sizin onlardan olurum. Dedi, sən onlardansan. Sonra o qarşıya dedi, o qarşı keçdi səni. Onda da hikmət var. Dedi, keçən dəstə toxundu buna. Ki, daha mı başlayacaq, daha mı qalxacaq, daha mı istəyirik? Həm də, hə? Hikmət, görürsən, necə hikmət deyildi Peyğəmbər sallallahu aleyhi ve sellem. O boyda cəmatın qabanı necə məsələ örtdü. Necə gözəl örtdü. Və həmçinin yəni, əxlaqı yox sən, Peyğəmbər sallallahu aleyhi ve sellem, insanların əxlaqı. Dedi, qardaşlar, bu həsildə biz, deməli, bunu öyrəndik. Sonra başlayıq dördüncü fəsli. Fəsil başlayır ki, bəb, əl-xovfu minəş-şirk. Şirkdən qorxmaq məsələsələri gəlir. İnşallah qalsın gələn dərsimizə. Yəni, şirk mövzusu mühümdür. Baxın, müəllif də rəhməhullah. Baxmayaraq, şirkə qısa toxunmuşuq. Bundan qabaq ki fəsillərdə, lakin müəllif rəhməhullah burada müstəqil şirkdən qeyd edir, danışdı. Allah bilir düzün.